Bakı-Şamaxı Yevlax avtomobil yolunun Qobustan şəhəri ərazisindən keçən hissəsində baş verən qəzada ölən və xəsarət alanların kimliyi məlum olub. Oxazın bölgə müxbiri xəbər verir ki, qəza zamanı Balakən rayon Yeni Şərif kənd sakini 1960-cı il təvəllüdlü Zilnixova Əsiyyət Süleyman qızı, Qaysa kənd sakini 1960-cı il təvəllüdlü Qoqayeva Pirdad Şaban qızı, onun həmkəndlisi 1963-cü il təvəllüdlü Əsliyev Hacıyev Şəhmir oğlu, 1962-ci il təvəllüdlü Kahayev Heybullah İsa oğlu və 1985-ci il təvəllüdlü Əhmədov Rəsul Heybullah oğlu müxtəlif bədən xəsarət alıblar. Avtomobilin sürücüsü Balakən rayonu Yeni Şərif kənd sakini 1986-cı il təvəllüdlü Hetayev Nureddin Hacıoğlu və sərnişi 1968-ci il təvəllüdlü Papaxov Paşa Şəhmir oğlu hadisə yerində dünyasını dəyişiblər.